Bugün dövrümüzün ən aktual və görünməyən bir təhlükə yaradan fenomenindən, sosial media, internet və sosial şəbəkə asıllığından söhbət açacağıq. Təhsil eksperti, media eksperti bu barədə bizə yardımcı olacaq. Uşaqlarımızı və yeniyetmələrimizi bu asılılıqdan necə qoruyaq? Ümumiyyətlə məktəblər və valideynlər birgə işi necə qurmalıdır ki, bu asılılığa düçar olmayaq? Yaxın dəqiqələrdə bizimlə bərabər qalın. Anzulə xanım, ümumiyyətlə sosial şəbəkə, internet asılılığı nədir? Çünki bu gözə görünməyən bir amil, günümüzün çox hissəsi informasiya əsridir deyə informativ texnoloji vasitələrdən istifadə edirik. Amma özümüz də bilmədən asılı bir fenomenə çevrilirik. Bax, bu nədir? Bunu media dili ilə necə izah etmək olar? Günümüzün ən ciddi, eyni zamanda mübarizə aparılması çətin olan problemlərindən biridir bu asıllıq, internetdən asıllıq məsələsi. Biz internetdən asılı olduğumuzu necə müəyyənləşdirə bilərik? Əgər biz günümüzün çox hissəsini internetdə keçiririksə, sosial medialarda, sosial şəbəkələrdə olan paylaşımlara vaxt ayırırıqsa, nəinki o paylaşımlar, özümüz paylaşımlar, məzmunlar yaradırıq. Kiminsə nəsə paylaşdığını hər an izləyirik, ona şərh yazmaq istəyirik. Nəyisə qaçıracağımızdan qorxuruq, düşünürük ki, hansısa bir informasiyanı itirə bilərik və hər saniyə telefon əlimizdə ekranın işığı yanır və daim oradan məlumat əldə etməyə çalışırıq. Dünyada nə baş verir, ölkədə nə baş verir, insanlar nə ilə danışır, nə ilə məşğul olur. Hətta insanların özlərini mükəmməl təqdim etdikləri, yəni şəxsi informasiyalarını gizlətdikləri, amma mükəmməl bir görüntü yaradırlar. Onu bir növ yamsılamağa çalışırıq və bunu özümüz tətbiq etməyə çalışırıq. Əgər biz hiss ediriksə ki, bir an telefon yanımızda olmadıqda, telefon söndüyü zaman narahatlıq keçiririk, özümüzü idarə edə bilmirik, işimizə fokuslana bilmirik. Bu o demək ki, biz kifayət qədər bu asılılığa məruz qalmışıq. Sosial media, internet asıllığını yaradan məhz o istifadə etdiyimiz texnoloji yenilikləri yox, onlardakı kontentdir. Çünki əsas mövzudur. Bizi nə maraqlandırır, biz niyə vaxtımızı orada keçiririk? Əgər marağımıza nəsə səbəb olursa, bizi elə dartan da odur. Yəni, burada telefon olsun, planşet olsun, gadjetlərdir, kompüterlərdir. Bunların heç bir günahı yoxdur. Yəni, əsas oradakı olan mövzudur. İnsan demək ki, axtardığını əgər orada tapırsa, orada vaxtını saatlardan keçirə biləcək. Əgər söhbət yenə də yeniyetmələrdən, gənclərdən gedirsə, bu dövrümüzün reallığıdır ki, özgüvən, özünə inam yaratmaq üçün, ətrafda hər şeyi işıqlı, gözəl görmək üçün o mütləq o informasiyanı oradan toplamağa çalışacaq, internet resurslarından. Siz necə düşünürsünüz? Kontent əsasdır, yoxsa o istifadə etdiyimiz resurs? Biz adətən hər bir məhsulu alanda onun ilk olaraq xarici bizi cəlb edir. Biz o məhsulu əldə edirik. Amma daha sonra o məhsuldan davamlı istifadəmiz onun bizə xidməti ilə asılıdır. Eynilə də sizin dediyiniz nümunədə məzmunlar və interfeys dizaynı, saytların olsun, sosial mediada interfeys əslində insanı cəlb edir. Xüsusilə yeniyetmələr. Onların yaş dövrü, az yaşlılar, istər bioloji baxımdan, istər psixoloji baxımdan daha çox bu təmtəraqlı paylaşımlara aldana bilirlər, onu daha tez məruz qala bilirlər. Ona görə də mən düşünürəm ki, ilk olaraq görüntü onları cəlb edir. Məsələn, onlar asanlıqla hansısa bir paylaşımdan digərinə keçə bilirlər. Sadəcə sürüşdürməklə, ekranı sürüşdürməklə məzmunlara baxa bilirlər. Bu asandır, onlar heç bir əziyyət çəkmirlər və biz təbiət etibarilə də insanlar asana meyilli olduqları üçün bir növ orada daha çox zaman keçirməklərinə səbəb olur. Digər tərəfdən qeyd etdiyiniz kimi məzmunlar. Məzmunlar insanın beynini yormur. Eynilə də yeniyetmələrin, az yaşlıların, onların dərin düşünməyə, analitik təhlillər etməyə, tənqidi düşüncələrini işə salmaqlarına heç bir ehtiyac yoxdur. Çünki o alqoritmlər o formada yaradılır ki, yəni siz kontentə baxırsınız və dərhal növbəti kontentə keçirik. Düşünməyə bir növ macal tapmırıq. Ona görə də biz 5 dəqiqəlik əlimizə aldığımız hər hansısa bir aləti, xüsusilə yeniyetmələr özlərini idarə etməkdə istər-istəməz çətinlik çəkdikləri üçün saatlarla sosial mediada zaman keçirirlər. Və məzmunlar bəzən olur ki, hansısa bir şəxs orada paylaşır ki, necə çəki itirə bilərsən. Yeniyetmə isə çəki itirmək istəyir. Əslində onun zərərli tərəfləri var. Doğru təqdim etmə deyil.
Sadəcə o zərərli kontentə baxan yeniyetmə növbəti dəfə alqoritmlər ona bənzər kontentlər təklif edir və yeniyetmələr, uşaqlar beləliklə bilmədən, özləri də bilmədən bir növ tələyə düşmüş olurlar və orada da zamanlarını keçirirlər, bunların mental sağlamlıqlarına təsir eləyir, fiziki sağlamlıqlarına təsir eləyir və demək olar ki, hər ikisi həm interfeysin, dizaynın rahat olması, onlara çox əlçatan, onların zamanını almayan və eyni zamanda da məzmunların bir növ çox yüngül formada təqdim edilməsi. Yəni sən onu həzm etmək üçün dərin düşünmə, analitik qabiliyyətə ehtiyac yoxdur. Sadəcə bir məzmuna baxırsan, sonra digərinə və zaman ötür və o məzmunlar çox məişət adətən xarakterli olduğu üçün uşaqlar da özlərini yormaq istəmirlər, yeniyetmələr də istəmirlər belə problemlərə çox fokuslansınlar. Ona görə də bir növ özlərinə əyləncə ilə məşğul olduqlarını düşündükləri halda gizli təhlükələrə məruz qalırlar. İnformasiya filtrlənmədən, ümumən bütün şəbəkədə olduğu bir zamanda siz dediyiniz kimi düşünmədən tez-tez mövzular da dəyişir. Yəni risklər, təhlükələr nədən ibarət ola bilər? Burada bir çox təhlükələr var. Ən önəmlilərini qeyd etmək istəyirəm. Hansı ki, ondan kiber zorakılıqdan danışa bilərik. Məsələn, onlar kiber zorakılığa məruz qalırlar. Onlar şəxsi messengerlər vasitəsilə onları qorxudan, narahat edən mesajlar alırlar və yaxud da şərhlər hissəsində fikirlərini tənqid edən, aşağılayan kommentlərlə qarşılaşa bilirlər. Daha sonra ən önəmlisi şəxsi informasiyalarını paylaşırlar. Yeniyetmələri fərqində olmadan özləri haqqında informasiya verirlər, yaşadıkları ünvan haqqında, oxuduqları məktəblər haqqında. Bu böyük bir problem yarada bilər fırıldaqçılıqla məşğul olan insanlar tərəfindən və yaxud da təhlükəli insanlara özləri də bilmədən Roblox olsun, Snapchat kimi platformalardan istifadə edərək orada təhlükəli insanlar bunlarla etibarlı əlaqələr qurmağa çalışırlar və daha sonra onları şantaja məruz qoyurlar. Bunlar əsasən gözə çarpmayan, amma ən böyük təhlükələr kimi qəbul edilə bilər düşünürəm ki. Bəzən elə olur ki, bir ziyanlı vərdişdən digər bir ziyanlı vərdiş də doğa bilər. Əgər xanımlarımız tez-tez məsələn AI məhsulu olan gəlinliklər, süni zəkanın təqdim etdiyi gözəl həyat, gözəl dizaynda şəxsi evlər təklif edirsə, xanımlarımızı yaşından əlavə düşünərək tez bir zamanda ailə qurmaq, ev sahibi olmaq kimi digər bir addım atmağa vadar edə bilər. Eynən, bu çox böyük təhlükə yaradır. Qeyd etdiyiniz kimi, uşaq hələ düşünə bilmir, daha doğrusu tənqidi düşünə bilmir və meyillilik göstərir, o təmtəraqlı həyata meyillilik göstərir. Filtrləmək isə yoxdur. Gəlin belə yanaşaq, mən bir önəmli məqamı qeyd etmək istəyirəm. Elə bu veriliş tam deyərdim ki, dünyada hazırda ilk olaraq Avstraliyada belə bir qanun layihəsi qüvvəyə minir. Dekabr ayının 10-dan etibarən 16 yaşa qədər olan uşaqlar sosial mediada qeydiyyatdan keçə bilməyəcəklər. Tam ciddi şəkildə və bu indiyə qədər olmamış heç bir dövlətin atmadığı bir addımdır. Böyük bir səs-küyə səbəb olub və gənclər etiraz eləyirlər. Artıq platformaları olan və hətta oradan maddi gəlir əldə edən make-up kontentləri yaratmaqla siz dediyiniz kimi hansısa geyimləri təbliğ çox, yəni cəmiyyətə faydası olmayan, amma digər izləyiciləri, uşaqları psixoloji narahat edən, onları özünə inamsız edən, kontentlər istehsal edən bir çox platformalar var ki, onlara şərait yaradan platformalar artıq dekabr ayının 10-dan etibarən Avstraliyada onlara icazə verilməyəcək. Yəni onlar əgər həmin platformalar istər YouTube olsun, TikTok, Snapchat, xüsusilə adları qeyd olunur, Facebook, Instagram, əgər onlar 16 yaşdan aşağı uşaqların qeydiyyatdan keçməsinə icazə verərlərsə cərimə olunacaqlar. Anjulə xanım, valideynin övladını izləmək kimi proqramların olması özünü nə dərəcədə doğrultdu? Yəni bu doğrudan xeyir verdimi? Yəni valideyn istədiyi zamanda açıq şəkildə evladını izləyə bilir və onu təhlükələrdən qoruya bilir. Düzdür, bu proqramlar da dünyada çox böyük yayılıb, istifadə olunur, artıq bizim ölkəmizdə də istifadə olunur. Burada da iki yanaşma ola bilər. Proqramları istifadə etməkdə valideyn də maraqlı olmalıdır.
və uşağı daim nəzarətdə saxlamalıdır. Bir növ valideyn öz məsuliyyətini dərk etməlidir deyə. Ola bilsin ki, bəzi ailələrdə bu kifayət qədər özünü doğrulda bilmir. Amma bizim bir neçə proqramın adını çəkim, bəlkə valideynlər üçün də dəstək olmaq məqsədi ilə onlar yükləyə bilərlər. Google Family Link var, Kids Safer var. Bu proqramlar imkan verir ki, valideyn uşaqları izləsin. Əyani nümunələrdən desəm, mənim ətrafımda olan tanıdıqlarım, elə bura gəlməzdən əvvəl mən bir xanımla ünsiyyət qurdum. Övladının telefonunda həmin proqram var. Sadəcə yenə də nəzarətdə olmalıdır ki, uşaq o proqramı bəzən silir, öz istədiyi platformalarda vaxt keçirir. Daimi məsuliyyət, daimi nəzarət valideyn tərəfindən olarsa, o proqramlar əslində kifayət qədər həmin alətlərdən şagirdlərin keyfiyyətli istifadəsinə dəstək ola bilər. Anjela xanım, biraz da istəyirəm diqqət yetirək. PlayStation vasitəsilə təqdim olunan kifayət qədər müxtəlif mövzulu oyunlar var. Onlar psixoloji olaraq, fizioloji olaraq hətta yeniyetmələrimizə çox böyük təsir göstərir. Orada təqdim olunan o oyunlardakı mövzular, aqressiyanın artmağı, bir qədər də terrorizmə yönümlü oyunların olması. Necə düşünürsünüz? Bunlar nə dərəcədə inkişafa təsir edir? Oyunlar da müxtəlif olur. Bu bəziləri olur ki, həmin oyunlar uşaqların inkişafına xidmət eləyir, onları daha dərindən düşündürür və çevik qərarlar verməsinə təsir edən oyunlar olur. Amma ümumilikdə götürəndə biz baxırıq ki, uşaqlar daha belə sadəcə vaxt öldürmək məqsədi ilə, daha asan, az əvvəl qeyd etdiyimiz kimi oyunlara meyilli göstərilir və yaxud da daha aqressiv, bir növ onları real həyatda aqressiv addımlar atmağa, istər öz dostları ilə kommunikasiyada daha kəskin, daha aqressiv olmağa vadar edən oyunlara. Ən çox da səbirsiz olmağa. Səbirsiz olurlar, bəli, qarşı tərəfi dinləmək istəmirlər. Hətta mən sizə bir nümunə kimi deyim ki, biz olur ki, dərs prosesində yeni media ilə bağlı mövzularda bəzi videolar göstərmək istəyirik ki, 2 dəqiqəlik videonu baxaq və daha sonra tədrisə uyğun olaraq müzakirə edək. İnandırım sizə 17-18 yaşlı tələbələr deyir ki, 2 dəqiqə çoxdur axı. 2 dəqiqə biz onu izləyə bilmərik. Yəni əslində bu da texnologiyanın bizi aşıladığı bir nümunədir. Ki, bu koronavirusdan sonra xüsusilə mən özümdə bu halı hiss edirəm ki, mən artıq uzun olan videolara baxa bilmirəm. Yəni tamamilə o TikTokun da yaydığı bir virus kimi deyərdim ki, xəstəlikdir ki, insanlar uzun kontentləri dinləyə bilmirlər, izləyə bilmirlər. Eynilə də oyunlar qısa zamanda vaxt keçir, qısa addımlar atmaqla böyük bir zaman keçirirlər və bu oyunlar onların cəmiyyətdə zərərli addımlar atmaqlarına gətirib çıxarır. Onlar özləri də bilmədən, fərqində olmadan şüuraltı olaraq o oyunlarda gördükləri mənfi addımları realda təkrar edirlər. Aysel xanım, informasiya əsrini yaşayırıq və həyatımızı sosial media şəbəkəsiz təsəvvür etmək qeyri-mümkündür. Hətta bu bir vərdişə çevrilib ki, günümüzü sosial şəbəkə ilə açmaq, internetdə nəsə məlumat əldə etmək və bütün bunların fonunda siz necə düşünürsünüz? Əgər şəbəkə olmasa, internet olmasa və sosial həyatımızdan bu texnoloji yenilikləri təcrid eləsək, insanlar hansı durumda özünü hiss edə bilər? Təcrid edilməyin tərəfdarı deyiləm. Ümumiyyətlə, heç bir yeniliyin bizə ancaq mənfi tərəfləri keçmir. Bunun alacağımız müsbət tərəfləri də var. Təcrid deyil də, sistemli şəkildə uşaqlara təhvil verilməsinin tərəfdarıyam. Çünki burada bir mənalı iş getmir. Əgər bir valideynin özünün telefon asılılığı varsa, o valideyn uşağı ilə münasibətdə o limiti öyrədə bilməyəcək. Telefon, planşet, bu gadgetlərdən istifadə bizdə nəinki psixoloji pozuntulara, davranış pozuntularına, eyni zamanda əqli inkişaf ləngimələrine, nitq ləngimələrine, fizioloji quruluşa belə təsir edəcək amildir. Aysel xanım, təklifləriniz əslində realdır, amma gəlin günümüzün mənzərəsinə bir daha diqqət yetirək. Elə dərs proqramları, tədris proqramları var ki, onlar adlarını çəkdiyimiz o texnoloji yeniliklərsiz qeyri-mümkündür. Yəni, hər zaman daim yenilənən informasiyanı almaq, müxtəlif proqramlara daxil olmaq, o limiti biz hardan bilək və
o təcrübəmizdə onu necə biz formalaşdıra bilərik? Çünki təhsil verən də, təhsil alan da mütləq şəkildə şəbəkədən istifadə edir. Çalışmaq lazımdır ki, xoşbəxt uşaqlar yetişdirək. Bu önəmli bir nüansdır. Xoşbəxt, motivasiyası olan, araşdırma ruhu olan, tədqiqatçılıq bacarığı olan, bunu əgər biz təhsil sistemində də başlatsaq, ailədə də dəstəkləsək, artıq uşaq bu telefondan, ümumiyyətlə İKT vasitələrindən maraq yaranmaq üçün deyil də araşdırma məqsədindən baxacaq. Onda onun daxili, iç huzuru da olduğuna görə o kompensasiyanı ancaq tədqiqat ruhundan almış olacaq. Əgər ki, əslində olanı biz tətbiq etsək, sistemdə olan budur ki, uşaqlar İKT vasitələrindən tədqiqat məqsədi ilə istifadə edirlər. Amma biz gəlin günümüzün reallığını araşdırırıqsa, günümüzdə uşaqlarımız 0 yaşından etibarən, yəni görün necə bir rəqəm deyirəm sizə, 0 yaşından etibarən uşaqlar telefonda hansı araşdırma artıq necə olur? Tərbiyə olunmurlar. Uşağın birinci valideyni tərbiyə sistemini telefon üzərindən vermiş olur. Ağlayırsa telefon, yemirsə telefon, yeyirsə telefon, ana narahatdırsa telefon, qonaqlıqdayıqsa telefon, ictimai nəqliyyat vasitəsində isə də telefon. Bəs onda uşaq dünyanın gerçəkliklərini hansı arada öyrənmiş oldu? Elə telefonun ona vermiş olduğu o hərəkətlilikdən, o dəyişkən səslərdən. Burada necədir? Burada bir tərəfli iş getmiş oldu. Ona görə də günümüzdə yetişən uşaqlarda bu sosial bacarıqlar zəif olur, sağlam debatlar zəifləyir, kommunikasiyada artıq göz kontaktı belə zəif qurulur. Çünki gələn tərbiyə üsullarında ən çox yol verilən nöqsanlardan biri də sistemsiz telefonların verilməsidir. Aysel xanım, biz tərbiyə verməkdən söhbət edirik, amma tərbiyə göstərmirik. Əgər valideyn özü gününün çox hissəsini çatlarda, şəbəkədə, sosial mediada keçirirsə, bu hansı tərbiyə üsulundan söhbət gedə bilər? Bu nümunə modeldir. Necə ki, biz əgər əlimizdə kitab götürürüksə, uşaq nümunə model olaraq artıq şüuraltı, nitqimizi təqlid etdiyi kimi hərəkətlərimizi də təqlid edərək gəlir artıq bir mənalı şəkildə kitaba. Eyni qaydada da o çatır. Ona görə də başdan dedim ki, əgər valideynin özünün asıllığı varsa da heç bir halda uşaqda mənimsətmə olmayacaq. Ona görə də yaxşı olar ki, ümumiyyətlə valideynlərimiz özü bilinçli olsunlar. Bu rəqəmlərdən kifayət qədər informasiyalar var. Bax, yaxşı olar ki, bu vasitələrdən məlumatlar, elmi məlumatların alınmasını, hətta mən deyərdim ki, ana olmağa hazırlaşan namizədlərimiz üçün verilsin ki, nə olar, nə qədər olar və bunun nə kimi faydalarından yararlana bilərlər. Məsələn, günümüzün limitləri artıq təsnifatlara görə dəyişir. Keçən ilə baxanda artıq bu ildə azaldılmalar müşahidə edilir. Amma biz bunu qəbul edirikmi? Biz bunu həyatımıza alırıqmı? Normalda 5 yaşına yəni çatmış uşaq 1 saatı keçməməklə baxa bilər. Amma biz uşağa verdiyimiz vaxtda telefonu və yaxud da televizor qarşısında olanda tamamilə uşağımızın öhdəliyinə buraxırıq. Seçəcəyi cizgi filmləri, onun xarakteri, hətta onun ötürəcəyi siqnallar. Bu yüzdən də günümüzdə artıq kifayət qədər artıb bu narahatlıqlar. İstər əqli, istər psixi narahatlıqlar, istər də nitq inkişafındakı ləngimələr. Hətta mən sizə deyərdim ki, cinsi sferada belə olan narahatlıqlar orada baxılan cizgi filmin məğzini uşağa subliminal ötürdüyünə görə günümüzdə də artıq bu dəyişikliklər özünü bariz göstərir. Alternativlər nədir Aysel xanım? Məsələn, əgər günümüzün müəyyən bir hissəsini internetə, texnoloji yeniliklərə ayırırıqsa, digər alternativlər, yəni zərərli deyil də xeyirli vərdişlər formalaşdıran o nüanslar nə ola bilər? Alternativlər valideynlərimizin uşaqlarını tanıması, müəllimlərimizin şagirdini tanıyıb kəşf etməsidir. Ən önəmli budur. Ənənəvi üsuldan bizə miras qalan budur. Şagirdini tanımayan, uşağını tanımayan hər valideyn, hər müəllim uşağın inkişafında ona bəlli bir rol model ola bilmir. Bu nədən irəli gəlir? Düzgün münasibətlər, sağlam oradakı söhbətlər, yumor hissinin azalması günümüzdə, artisizm qabiliyyətinin azalması, sinif prosesində artıq müəllim sanki artisizmi arxa planda qoyur, amma istənilən vaxtı mən bir 19 illik pedaqoji işçi olaraq bunu əminliklə deyirəm ki, istər ana, istər ata, hər iki valideyn, istər müəllim dərs prosesində artisizm qabiliyyətini yüksək səviyyədə istifadə etməlidirlər uşaq inkişafında. Əgər ki, bir ailə
ailədə bu varsa, o emosional intellekt tamamlandığına görə uşağın intellektualı da dəstəklənir. Elə olduğu halda uşaqdan baxın ən çox gələn suallar budur ki, uşağımın əlinə telefonu verdim, alanda yıxır, döyür, çırpır, dişləyir. Bəs bu sadaladıqlarını uşaq hardan öyrəndi? Məsələ demək ki, almaqda deyil, məsələ sənin verdiyindədir. Bunun alternativi uşaqla birlikdə seçə bilərsən, uşaqla birlikdə otura bilərsən, cizgi filmindən sonra müzakirə edə bilərsən. Onun tamamilə təxəyyülünü inkişaf elətdirə bilərsən, məntiqi, yaradıcı təfəkkürünü inkişaf elətdirə bilərsən, oradakı bir obrazın dəyişikliyini ona verə bilərsən. Belə olduğu halda uşaq həmin vaxtı verimli keçirdi və onun artıq öyrənməyə həvəsi artdı. Çünki dəqiqliklə işlənildi. Amma belə olmayanda, sistemsiz olduğu halda uşaq o vaxt itkisinin nə olduğunu bilmir. İstər məktəb təhsil ocaqlarından, istər elə valideynlərin özləri də söhbətdə qeyd edirlər ki, yeniyetmə övladları ünsiyyətçil deyil, söhbətə açıq deyillər. Bunu necə texnoloji o yeniliklərə, xüsusilə də proqramlara, internetə bağlamaq olarmı? Uşaqlıqdan artıq o yığdıqlarını yeniyetməlik dövründə özündən də asılı olmadan o balans, hormonal disbalans artıq orada asosiallığa gətirib çıxarda bilər. Depressiv halı daha da belə deyim, lazımı bir şəkildə göstərə bilər. Amma unutmayaq ki, bugünün yeniyetməsi dünənin uşağı idi və biz dünən ona verdiyimizi artıq o yeniyetməlik vaxtında bizə qaytarmağa çalışır. 0 yaşından etibarən, hətta belə bir deyim var, uşağın tərbiyəsi ata ilə ananın tanış olduğu gündən başlayır. Seçimdən başlayır, ona qarşı münasibətdən başlayır, onu qəbul etməkdən başlayır. Daha o vaxtlardan uşağına qarşı onu hansı yerə qoyursansa, yeniyetməlik çağına gələndə o uşaq o yerdən sənə qaytarır. Sadəcə valideyn həmin vaxtı qəbul etmək istəmir. O yaşa qədər ona verdiklərini, o geri dönüşü qəbul etmək istəmir. Xüsusilə sizə qeyd edim, bizə gələn konsultasiyalarda, yeniyetmələrdə hər zaman fikir verirəm onun anasının və yaxud da atasının yeniyetməni izah etmək şəklindən. Artıq qarşımda bir yeniyetmə dayanıb, amma yenə də ona bir söz haqqı doğmur. Yeniyetmə fikirlərini, istəklərini, seçimlərini deyəndə valideynlər şübhə ilə baxırlar, razı olmurlar, amma bilirsiniz hansı problemlə gəlirlər? Öz fikri yoxdur Aysel xanım. Və sən o mikrocəmiyyətdə onun öz fikrini nə vaxt dəstəklədin? Nə vaxt ona seçim haqqı verdin? Hansı istirahət planında o uşağın fikri mənimsənildi? Günlük planlar bizim gələcəkdə həyatımızın elə bir planlamasına gətirib çıxardır ki, artıq insan ya lider yaradırsan ondan, ya da özgüvənsiz, özünü ifadə edə bilməyən, komplekslərə qapanıq, depressiv bir uşaq. Bunun da memarı, müəllifi elə onun daha çox bir vaxtda valideynləridir. Aysel xanım, ümumiyyətlə çözüm nədən ibarət olmalıdır? Tamamilə qadağa etmək, sıradan çıxarmaq, məhdudlaşdırmaq, bu problemin həlli olacaqmı? Qətiyyən tərəfdarı deyiləm. Ümumiyyətlə, tamamilə aradan qaldırmaq mümkünsüz bir haldır. Çünki istər-istəməz həyatımızın elə bir vaxtına keçib ki, hər birimizin bugünkü günü telefona ayırdığımız bu ekran müddəti, o verimlilik heç o qədər sağlam, düzgün qidalanmırıq, özümüzə baxmırıq, yuxumuzu almırıq, valideynlərimizlə xoş münasibətə keçmirik, gülmürük, sevinmirik, amma o qədər saat telefona xərcləyirik, yəni veririk bir tərəfli. Uşaqların həyatından bunu çıxartmaq deyil də, uşaqların həyatına bunu düzgün şəkildə salmaq üçün ilk növbədə öz həyatımızda telefonların, ümumiyyətlə bütün bu İKT vasitələrinin istifadəsini, verimliliyini, mənfi və müsbət cəhətlərini dəqiq bilməyimiz və qəbul etməyimiz lazımdır. Hər birimiz bilirik ki, bunun bizə yan təsirləri həddindən artıq çoxdur, amma həmin informasiyanı oxuya-oxuya keçirik növbətiyə. Və bu bizim, yenə də deyirəm, həyatımızın elə bir verimli hissəsini alır ki, ünsiyyətdən qalırıq. Övladımıza ötürəcəyimiz informasiyanı, hətta otaqdan otağa artıq biz yollayaraq veririk bunu. Bunu biz kökünü özümüz yaradırıq. Dünyanın inkişaf eləmiş ölkələrində artıq başlanılır. Ondan sonra telefon istifadəsinə məhdudiyyətlər qoyulmağa. Bunun bizə faydasını əslində hər birimiz bilirik ki, melatonin hormonunun düzgün salgılanması üçün biz ümumiyyətlə uzaqlaşmalıyıq, sakit qalmalıyıq, bədən özü dinlənməlidir, orqanlara o sakitliyi verməliyik.
Bugün proqramımızda sosial şəbəkə, internetdən asıllıq problemləri haqqında danışdıq. Əlbəttə ki, aydın oldu ki, əgər günümüzü düzgün planlasaq və yeniliklərdən, texnologiyalardan düzgün şəkildə istifadə etsək, hər bir asıllığın qarşısını almaq mümkündür. Əziz valideynlər, övladlarınızı informasiya dünyasında tək buraxmayın. Onlara diqqət və qayğı göstərin. Növbəti proqramlarda görüşmək ümidi ilə salamat qalın.